Bu adam filmimizin yaşayan ən böyük aktyorlarındandır. Xalq artisti Fəxrəddin Manafovdan, dolayısıyla Azərbaycan kinosunun zaurundan danışırıq. Manafov Fəxrəddin Manafovoğlu 2 avqust 1955-ci ildə Xankəndidə çoxuşaqlı ailədə anadan olub. Bir müddət sonra isə ailəsi ilə birlikdə Bakıya köçüb. Uşaqlıqdan futbola böyük marağı olub. Çox yaxşı futbol oynayırmış. Hətta yaxın adamlar, ailə üzvləri onu gələcəkdə futbolçu olacağını düşünürlərmiş. Xidmətdən qayıdıb sənədlərini Azərbaycan Dövlət İncəsənət İnstitutuna verir. 80-ci ildə oranı başa vurub aktyorlar evindəki fəaliyyətini davam etdirir. Orada rejissor Vaqif İbrahimoğlu ilə tanış olan Manafov bir müddət sonra Vaqif İbrahimoğlunun quruluşunda Ac Hərflər tamaşasında səhnəyə çıxır. Aktyor müsahibələrindən birində həmin illəri belə xatırlayır. İlk dəfə aktyor evinin foyesində səhnəyə çıxanda o dövrün böyük sənətkarları Mehdi Məmmədov, Şəmsi Bədəlbəylini orada gördüm. Onların hamısı bilirdi ki, mən orada işləyirəm, ancaq birdən-birə Vaqifin quruluşunda hazırlanan Ac Hərflər tamaşasında səhnəyə çıxdım. Orada bir neçə sözü olan rol ifa etdim. Yadımda deyil, ya Mehdi müəllim ya da Şəmsi müəllim dedi ki, Fəxrəddinə deyin, səhnədən çıxsın, tamaşa gedir. Onda ətrafdakılar onlara dedilər ki, o da tamaşada iştirak edir. Vaqif məni səhnəyə belə gətirdi. Bir müddət sonra Fəxrəddin Manafov Vaqif İbrahimoğlunun yaratdığı Yuğ teatrında aktyor kimi fəaliyyət göstərməyə başlayır. Ona ən çox uğur gətirən teatrda hazırlanan Şəhriyar tamaşasında ifa etdiyi Məhəmməd Hüseyn Şəhriyar rolu olur. O vaxt İran səfiri həmin tamaşaya baxandan sonra deyir, Fəxrəddin eyni ilə Şəhriyarın cavanlığıdır. Lakin sözü gedən illəri aktyor yetərincə çətinlik çəkərək yaşayır, kasıb həyat sürür. 68 manat 40 qəpik maaş alan aktyorun məvacibi ona bəs eləmir. Hər gün anasının verdiyi 1 manata özünə 4 piraşki alır. Gününü həmin piraşkilərlə yola verir. Tədris teatrında işlədiyi günlərin birində isə o səhnədə huşunu itirib yıxılır. Həkim onu yoxlayanda məlum olur ki, aktyorun aclıqdan ürəyi gedib. 1998-ci ildə Slovakiyada yaşayanda atasının ölüm xəbəri gəlir. Qardaşı ilə Azərbaycana gələn aktyor atasını dəfn edəndən sonra anası ilə söhbətləşir. Anası ona deyir ki, atanın ilini verəndən sonra mən də gedəcəm. Aktyorun atasının ölümündən bir il bir ay keçir və anasının ölüm xəbəri də gəlir. Xalq artisti evləri Köndələn Yar, İşgüzar Səfər, Park, Şeytan Göz Qabağında, Ölsən Bağışda, Təhminə, Otel Otağı, Drongo, Qraf Krestovski, Ərvida Cənub Şəhəri, Hökümdarın Taliyi, Sübhün Səfiri, Mahmud və Məryəm kimi ekran işlərində iştirak edib. Ona ən böyük uğru isə Ölsən Bağışda və Təhminə filmlərindəki obrazları gətirib. Fəxrəddin Manafov gənclik illərində tədris teatrında işləyən vaxtı Vahidə adlı xanımla tanış olur. Vahidə xanım da həmin teatrda aktrisa kimi fəaliyyət göstərir. Sonradan məşhur diktora çevrilən Vahidə xanımla Fəxrəddin Manafov ailə qururlar. Onların övladı olmur. Vahidə xanım dəfələrlə aktyora başqa qadınla evlənməyi təklif etsə də, xalq artisti xanımının bu istəyini qətiyyətlə rədd edir. Bir-birlərinə böyük məhəbbəti olan cütlüyün bu sevgisi illərlə davam edir. Fəxrəddin Manafov müsahibələrinin birində yoldaşı haqqında deyir, hər bir insanın bir neçə örtülü qapısı olur. Mənim bircə qapım var ki, o qapı Vahidəyə açılır. O qapını açıb nə istədiyimi deyə bilirəm. Təsəvvür et ki, qaranlıq bir guşədir. Mən sadəcə başımı o guşəyə salıb bütün ağrımı, sevincimi, sirrimi, arzularımı həmin qaranlığa deyə bilirəm. Hərçənd ki, Vahidə onların hamısını bilir. Mən insani tərəfdən çox peşmanlıq çəkmişəm. Yəni, elə şeylər var ki, eləməməliydim. Etmişəm, amma mövqeyim düz idi. Düzdür, Vahidə mənə deyir ki, sən düz eləmişsən, hətta insan kimi də, dost kimi də doğru etmişsən. Amma mənim elədiyim bugünə kimi məni ağrıdır. Vahidə mənim sirli ensiklopediyam kitabımdır. Onun haqqında həyatım, sevdiyim insan sözlərini demirəm. Bunu demək artıqdır, çünki bunlar onsuz da belədir. O çox böyük qadındır, mənə çox böyük köməyi olub. 3 mart 2021-ci ildə aktyorun həyat yoldaşı Vahidə Manafova uzun sürən xəstəlikdən sonra dünyasını dəyişir. Bu itki xalq artisti üçün ağır olur. O, bu barədə müsahibələrinin birində deyir. Mənim ən yaxınım böyük ağrı hissi ilə deyirəm ki, dünyasını dəyişdi. Bu həyat yoldaşım Vahidə xanım idi. Mən hər gün səhər gözümü açanda da, gecə yuxuda da, yatmazdan qabaq da bu ağrını yaşayıram. Fikirləşirəm ki, artıq qəribə bir ömür başlayıb həyatımda. Mən hətta ən yaxınlarıma, anama və atama belə demədiklərimi
Vahide deyirdim, amma artıq bugün bunlar deyə biləcək kimsəm yoxdur. Azərbaycan tarixində atılmış 5 ən yanlış addım kitabı 3-cü dəfə nəşr olunub. Kitab çatdırılma yolu ilə satılır. Metrolara çatdırılma pulsuzdur, eyni zamanda rayonlara çatdırılma mövcuddur. Əlaqə nömrəsi 050-291-78-98. Aktyorun ən çox işlədiyi rejissor xalq artisti Rasim Ocaqov olur. Kino kariyerasına görə Rasim Ocaqova borclu olan aktyor onunla bağlı bir xatirəsini belə nəql edir. Rasim müəllim Otel Otağı filmini çəkəndə məni çağırdı, Bakıya uça-uça gəldim. Hətta qardaşım Marat da gülə-gülə mənə baxıb dedi ki, nə tez mən atıb getdin. Ancaq üstündən bu qədər vaxt keçəndən sonra Rasim müəllim məni çağırmışsa deməli, mən lazım idim. Amma yenə deyirəm ki, bir balaca təkəbbürlü idim. Yaxşı yaşayırdım, geyinirdim, gəzirdim, xasiyyətim bir balaca dəyişmişdi. Beləliklə gəldim, çəkilişlər başladı. Filmdə universitetin qapısında sadə bir səhnə çəkilirdi. Bu səhnədə Vaqif İbrahimoğlu da çəkilirdi. Mən də universitetin qarşısında siqaret çəkə-çəkə onu gözləyirdim. Vaqif mənə yaxınlaşanda siqaretin kötüyünü atıb ayağa qalxmalıydım. Rasim müəllim mənə izah etdi ki, siqaretin kötüyünü dalğın fikirli formada atın. Razılaşmadım, nə fərqi var dedim. Mübahisə yarandı, çox pis əsəbləşdi. Onda bir anlıq sarsıldım, ayıldım və öz-özümə dedim ki, Fəxrəddin, axı sən kimsən ki, bu boyda insanı belə hala çatdırırsan? Ondan sonra bilmədim onu qucaqlayayım, ya üzr istəyim, könlünü ala bilim. Onu qucaqladım, dedim Rasim müəllim, qurban olum, hər şey qaydasındadır və dərhal çəkilib. Rüstəm İbrahimbəyov Qafqaz Üçlüyü filmini çəkəndən sonra ondan üz döndərən, onun rəhbərliyi etdiyi qurumdan çıxan və filmi etiraz edən şəxslərdən biri də Fəxrəddin Manafov olmuşdu. Fəxrəddin Manafov 1987-ci ildə Azərbaycan SSR-nin əməkdar artisti, 2000-ci ildə isə Azərbaycanın xalq artisti fəxri adlarına layiq görülüb. 2006-cı ildən Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsüdür. Qocaman aktyora can sağlığı və yeni möhtəşəm obrazlar arzu edirik.